əziz Axar TV izləyiciləri, bugündən etibarən Axar TV-nin efirində sualımız var, veriliş efirdə olacaq. Verilişimizdə iştirak etmək üçün məni və Axar Azın mikrofonunu görəndə yaxınlaşın və verilişimizdə iştirak edin. Hər gün yeni mövzuyla və yeni sualla qarşınızda olacaq. İnanıram ki, suallarımızı cavablandırmaq sizin üçün də maraqlı olacaq. Getdik. Necəsiz? Axar TV sualımız var verilişi. Bizi izləmək üçün bilirsiniz ki, bunu da deyim, YouTube-da Axar TV yazın və bildirim butonunu mütləq açın, abunə olun. Ən böyük arzunuz nədir? Müğənnə olmaq. Müğənnə olmaq. Kumiriniz kimdir? Necə yəni? Yəni, ən çox kimi dinləyirsiniz? Kim sizin kumirinizdir? Yəni, onun fanatsız? Johnny. Johnny. Bəs yerlilər deyəsən dinləmirsiniz? Yox. Niyə? Yəni, o qədər pis oxuyurlar ki, siz onları bəyənmirsiniz? Yox, pis oxumurlar deməyək, sadəcə dinləmirəm. Xoşlamıram yəni dinləmək. Hansı musiqi növünü daha çox sevirsiniz? Slow. Slow. Heç ifa etmişsiniz aradasa? Aha, Instagram səhifəmdə var. Ən böyük arzum həyatdakı bütün məqsədlərimə çatmaqdır. Hamısının axırına kimi. Misal üçün, birini deyin, hansı məqsədiniz var? Misal üçün deyim, həmişə xəyalım olub, yaxdam olsun. Oo, yaxdam bəni. Çox qəşəng arzudur. Mən də istəyərdim. Ən böyük arzunuz nədir? Çox maraqlıdır. Bir qəşəng kreativ cavab verin. Deyə bilmirəm. Məncə siz səyahət etməyə çox sevirsiniz. Yəqin ki, səyahətlə bağlı olacaq. Yəni, belə baxanda elə istəyir. Yox. Səyahət istəmirsiniz. Yanıldım. Yanıldım. Kariyerə qurmaq. Hansı sahədə? Də, media sahəsində. Həyata keçməyib hələ? Yox hələ. Ona doğru addım atırsınız, yoxsa hələ ki, sadəcə arzu olaraq qalır? Atıram yavaş-yavaş. Əsas odur ki, arzunuz olsun və arzuya doğru addımlamağı bacarasınız. Ən böyük arzunuz nədir? Ən böyük arzum, nə biləm, iki dənə doktoranturanı yanımçıq qoymuşam, bitirməkdir. Yəni, o arzunuz həyata keçir, özünüzü xoşbaxt hiss edərsiniz. Əlbəttə ki, yəni böyük hədəflər var, kiçik hədəflər var. Kiçik hədəflər az xoşbəxt eləyir, böyüklər də daha çox xoşbəxt eləyir. Yəni, mənə görə, əgər doktoranturanı, PhD-ni bitirsəm, xoşbəxt hiss eləyirəm. Ən böyük arzum normal bir həyatımın olması, ailəmin olması, nəm uşaqlarımın bir gələcəyim olması, nəm bir dərs sıxıntı çəkməmək. Yəni, fikirləşməmək, nə vaxtsa ki, məsələn, 30 yaşına satanda ki, mən bir şeylər əldə eləməkdir, məsələn, əldə eləyəməkdir, belə bir şeylər. Misal üçün, arzum yoxdur ki, məsələn, mən haransa, məsələn, bu adın üstü direktor olmaq istəyirəm, məsələn, rektor olmaq istəyirəm, elə bir arzum yoxdur. Yəni, normal insan kimi. Sadə. Sadə. Normal həyat. Normal həyat. Yaxşı yaşayış. O, bədə misal var, palaza bilin, elə sürün, belə bir şey. Dünyanı gəzmək. Səyahətə çıxmaq. Ən çox hansı ölkələrdə olmaq istəyərdiniz? Asiyadan başlamaq istəyərdim, Asiya tərəfsə. Heç az da olsa gerçəkləşdirə bilmişsiniz arzunuzu səyahət barəsində? Aha, Türkiyədə olmuşam, Rusiyada olmuşam, Gürcüstanda olmuşam. Fikrimdə var, İrana gedim, gəzməyək. Ən böyük arzum? Dünya səyahət. Az da olsa gerçəkləşdirə bilmişsiniz, yoxsa hələ arzu olaraq qalır? Yaxın qonşu dövlətlərdə olmuşam, amma okeana bir tayı qaldım. Ən çox hansı ölkədə olmaq istəyərdiniz ki, bu sizin üçün çox böyük arzudur? New York, Amerika, New York. Yəni, Çin yoxdur siyahıda, çünki koronavirüsünə görə artıq... Yox, ümumiyyətlə, Çin virus oldu olmadı, yəni Çin hələ ki maraqlı deyildi, amma bəlkə də nə vaxtsa, yəni son dayanacaq kimi Çindən də keçmək olardı. İnşallah, çox qəşən arzunuz var, New York-u mən də sevirəm. İnşallah gedərsiniz. Arzular çoxdur. Arzudan arzu doğur, amma ki, nə bilim, ən böyük arzularımız yəqin ki, uşaqlarımızla bağlıdır, ailələrimizlə, xoşbəxtlik, yaxşı yaşamaq. Elə bir arzunuz olubmu ki, onu vaxtı ilə arzulamışsınız, sonra gerçək olub və yaxud da gerçək olmuyor? Bəli, olub. Sir deyilsə? Sirdir. Thank you very much. Thank you very much. Welcome to Baku. Thank you so much.
Əslində, hər birimizin ən böyük arzusu işğal altında olan torpaqlarımızın azad olunmasıdır. İnşallah 2020-ci ildə bu arzumuz gerçək olar və Azərbaycanın torpaqları geri alınar və üç rəngli bayrağımız həmin torpaqlarda dalğalanar. Hər birinizə uğurlar. Diqqətiniz üçün minnətdarıq. Hələlik. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.